Mayor Ali Rüstem. Mən şəhid pilot Polkovnik Qasım Uramizin zabit yoldaşıyam. Bu günləri biz İstiqlal Muzeyində şəhid pilotumuzla bağlı tədbirdə iştirak edirik. Qasım Uramiz böyük bir döyüş yolu keçdi. O Azərbaycan xalqı üçün, dövləti üçün canından qanından keçdi. Döyüşlərdə, aprel döyüşlərində, Tovuz hadisələrində və Vətən müharibəsində iştirak etmişdi. O döyüş, hər bir döyüşə girməmişdən qabaq bütün gənc pilotlarımıza, zabitlərimizə və bütün döyüşlərə bu döyüşün bizi hara apardığını və vətənimiz üçün nə borcumuz haqqında sualları cavablandırırdı. Ramiz Qasıqov bir onun haqqında danışmaq sözümüz mənim üçün çox ağırdı və çətindi. Çünki biz neçə il bir hərbi hissədə xidmət etmişik. O elə bir döyüş yolu, elə bir hərbisi həyatı yaşayıbdır. Onun haqqında bizlərin belə danışmağı biraz həm çətin olar. O verilən tapşırığı vicdanı ilə yanaşırdı, çalışırdı və öyrədirdi. Və onun nəticələrini də vətən müharibəsində hər kəsə göstərdi. Döyüşlərdə yüksək səviyyədə iştirak elədi, düşmənin canlı qüvvəsini və qiymətli döyüş texnikalarını məhv etdi. Təəssüflər olsun ki, o döyüşlərin birində onun idarə etdiyi helikopter, vertolyot xəsarət aldı və o döyüşdə yaralandı, ağır yaralandı və həmin döyüşdə şəhid oldu. Ramiz ailəsinə, onun yaxınlarına başsağlığı verirəm, onun övladlarına can sağlığı və mən əminəm ki, Ramiz timsalında Azərbaycan ordusuna xidmət edən bütün zabitlər Azərbaycan dövlətinin gələcək inkişafında böyük nailiyyətləri olacaq. Buradan da Azərbaycan Respublikasının İstiqlal Muzeyinin rəhbərinə minnətdarlığımı bildirirəm ki, bu qəhrəmanları yaşadır və gələcək nəsillərə çatdırır. Ona görə sizin hər birisə təşəkkürümü bildirirəm. Çox sağ olun.